Bakıda ağır yol nəqliyyat hadisəsi baş verib. Heydər Əliyev prospektinin Bağırov körpüsü adlanan ərazisində 2 Toyota və 1 Opel markalı avtomobil toqquşub. Hadisə yerinə təcili tibbi yardım avtomobilləri və dövlət yol polisi əməkdaşları cəlb edilib. Qəza nəticəsində 3 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıb və onlar xəstəxanaya aparılıb. Qəzanın baş vermə səbəbi araşdırılır. Üzük Koroğlu metrosundan gəlirdim Moskovskaya, Heydər Əliyev şeyinə, mərkəzinə tərəf. Elə bura çata-çatda bu hadisə olan yerə. Bir də gördüm Toyota Avalon, deyəsən Prius'dan toqquşdular, amma günah kimdədə onu bilmədim də. Elə gördüm Prius açdı, elə Toyota da aşağı-aşağı düz gəldi, çıxdı bizim yola, bu bir stresin yola. Elə orada da dəydi mənim maşınıma. Elə aldım məndən, dəydi mənə, sonra deyəsən divara dəydi, məndən önce bir neçə metr arxada dayandı. Yo, əsas yolda, orada yolda. Qəza nəticəsində xəsarət alanların adları da məlum olub. Bunlar 1986-cı il təvəllüdlü Əliyev Nemət Rasimoğlu və 1982-ci il təvəllüdlü Kazım Quliyev və Verdiyev Samir Sahib oğludur. Nemət Əliyevə qapalı kəllə beyin travması və baş beyin əziyi, Kazım Quliyevə isə döş qəfəsinin küt travması və qapalı kəllə beyin travması diaqnozu qoyulub.